Salam əziz hörmətli izləyənlər, hər vaxtınız xeyir olsun. Yeni bir proqramla cənab-ı düstur Çehriqani əziz və hörmətli aqsaqqalımız, elimizin, dilimizin böyük şəxsiyyətindən olan cənablarınla bu verilişi aparacaq. Bircə bir dialog aparacaq. Azərbaycana qarşı, bütün Azərbaycan ideyasına qarşı çox fikirlər ortaya gəlir. Bizim qarşımızda duran məvanilər, bizim qarşımızda duran manilər hər gün artmaqdadır. Rus pərəst qüvvələrdən tutdu, fars pərəst qüvvələrə qədər hamısı bir hədəf arxasındadırlar. O hədəf də budur ki, Azərbaycan təfəkkürünü, Azərbaycan məfkurəsini aradan aparsınlar. İran hakimiyyətinin arasında müxtəlif düşüncələrlə, o cümlə Mehran Baharlı çətəsindən tutdu ta kommunistlərə qədər bizim qarşımızda dururlar. Hizb-ut-Tuda partiyasından tutdu mərkəzkərə güclərindən, düşdür müsəddiqçilərdən, ondan sonra Civey Millidən, hamısı bunlar bizim qarşımızda durubdular. Bunlar bir hədəf arxasındadırlar. O da Azərbaycan öz azadlığına qovuşmasın, öz müstəqillikin əldə etməsin. Bunu bilin, əziz dostlar, mən qabaqlar da bunu demişəm, çox həmiyyətli, önəmli olduğu üçün yenə də bunu, bu məsələni mən təkid edirəm. Əgər Güney Azərbaycan müstəqil olarsa, həm Türkiyə dövlətinin güclənməsinə səbəb olacaq, həm Kürd terrorizminlə məhv olacaq və Türkiyə azad nəfəs çəkəcək və həm Azərbaycan Respublikası, hətta Zəngəzura belə lazım olmayacaq ki, Zəngəzur yolu nəm açılsın, filan olsun, behman olsun. Əlbəttə, bu o anlamına gətirmir ki, biz öz ərazimizdən və öz iddialarımızdan Zəngəzura əl çəkək. Zəngəzur Azərbaycanın tarixi ərazisidir. Amma bunu o cəhətdən deyirəm ki, bir geniş biz bir yol açıb və Azərbaycanın arasından hətta güneyin, quzeyin bir-birinə tikib, eləyə biləcək Naxçıvanın da əmniyyətini qoruyacaq və həm Naxçıvan da eləyə biləcək öz vətəninə, öz torpağına qovuşub və güneyli quzeyli bir dövlət təşkil verəcək biz. İnşallah Allah o günü bizə qismət eləsin. İndi bəzi ruspərəst qüvvələr nəmhardan ideya atırlar ortaya o cümlədən Akif Nağı, Qarabağ Azadlıq Təşkilatının məsələn, dırnaq arası Qarabağ Azadlıq Təşkilatının rəhbəri indi ortaya gəlib və belə uydurma sözləri ortaya atıb və bizim hərəkətimizə qarşı, millətçilikimizə qarşı bir plan hazırlayırlar. Biz görürük ki, İran hakimiyyətinin qulaq quyruğu, Rus hakimiyyətinin qulaq quyruğu hər yanda baş qaldırıb və bizə qarşı dururlar. Ay düşdür Çehriqani ilə elə bir günlərdə bu mövzu haqqında biz danışacaq. Ay düşdür, xoş gəlibsən bizim verilişə, çox lütf eləyibsən, bizim dəvətimizi qəbul edibsən, biz qabaq da demişik, indi də xidmət üzrə ərz eləyirəm. Pənşənbə günü, yəni adın axşamı olur, həftənin neçənci günü olur, ay düşdür, 6-cı günü olur, yox, 5-ci günü. 5-ci olur da, olur, yəni Türkiyəllər deyirlər pazar günü, pazar günündən sonra. Hə, bəli, 6-cı günü, zaten 6-cı günü. Yox, 5-ci günü, yəni cümə günü bizim bu verilişimiz buraxılır. Hər həftə biz ay düşdürlə ya ay düşdürün
təşkilatına mənsub olan şəxsiyyətlərdən gəlib. Yəni bu verilişi biz ixtisas vermişik ki, aid üçdür Çehreqaniyə və onların təşkilatına mənsub olan insanlar eləyə bilərlər gəlib bizdən burada diyaloq aparaq. Aid üçdür. Müqəddəmədə də mən ərz elədim. Əvvələn bir millətimizdən, xalqımızdan o taylı, bu taylı 50 milyon Azərbaycanlı ilə bir salamlaşın. Və bütün türk dünyasına biz buradan salamlar deyirik. Bakımızə, Naxçıvanımıza, ondan sonra Ərdəbilimizə, Təbrizimizə, Xoyumuza, Mərəndimizə, Gəncəmizə salamlar olsun buradan. Təbii, Əli bəy, təşəkkür edirəm dəvətiniz üçün. Bu bir, ikincisi, mən də həm sizə, həm də sizin vasitənizlə, əziz millətimizə, Güneyli, Kuzeyli demədən bütün Azərbaycan Türk millətinə və özəlliklə millətçi, hərəkətçi aktivistlərimizə və bizi izləyənlərə ən içdən səmimi qəlbdən mən də salamlarımı ərz edirəm və dəvətiniz üçün də çox sağ olun. Buyurun. Ay, düşdür. İstə söz mən Akif Nağının bu zadın danışdığını yayaram. Ondan sonra biz bahəm onun üstündə bir müzakirə aparırıq. Bu Akif Nağının hədəfi bu sözlərdən nə mənədir? Bu ifadələrdən nə mənədir? Lütfən dəqiq buna qulaq asın. Mən rahatsız, buyurun. Türk Azərbaycan ideyası, böyük Ermənistan ideyası kimi bir başqaları tərəfindən bizim beynimizə yerdirmiş, bizim gənclərin beyninə yerdirmiş bir ideyadır. Zərərli bir ideyadır. Necə ki, ermənilər 300 ildir böyük Ermənistan ideyasından əziyyət çəkirlər, zürüm çəkirlər, başlarına bəlalar gəlir, heç nəyə nail ola bilmirlər. Eyni zamanda bu ideyada, onun da o vaxtları Katolik kilsəsi tərəfindən atılmışdı ermənilərə içərisində o ideya ki, böyük Ermənistan adıyla Türkiyə və İrana qarşı ermənilərdən istifadə edirdilər. 300 il bundan qabaq. Həmin ideyanı bugün ortaya atırlar. 1945-ci ildə atırlar bu ideyanı ortaya. Rusiya KGB-si tərəfindən. Həllin KGB-si məsələni ortaya atdı ki, İrana qarşı istifadə edəsinlər. 60-cı ilərin əvvəllərində İran birbaşa Amerika pərəst mövqü tutmuşdu İranın şahı. O dövrdə də mərkəzi hakimiyyətə təzyiq eləmək üçün yenidən bu ideyanı ortaya atdılar və Təbrizim, Cənub şehirləri ortaya çıxdı. Mərkəzi komitənin icazəsi olmadan Rehman Rüstəm Cənub şehri yaza bilərdi. Bu tapşırıqla verilmişdi. KGB-nin, TTK-nın sifarişi idi. 90-cı illərdə də Amerika və İsrail öz barağımızdan çıxış eləməyə bacarmalıyıq. Ha, kimisə xoşuna gəlir, gəlməsin. Bu günləri o ideyanı 90-cı illərin əvvəllərində Amerika və İsrail ortaya atdı İran mərkəzi hakimiyyətinə təsir eləmək üçün. Reallıq bundan ibarətdir. Kimin xoşu gəlir, gəlir, oturaq, rütbüs edək, subut edək bu. Ay, düşdü. Deyir ki, PKK bu ideyanı ortaya atdı. Heç 1945-ci ildə PKK var idi. Əli bəy, gözəl bir elimizin içində məsələ var. Deyirlə, sənin kimi dostu olana düşmən lazım deyək ki. Bu da onlardandır. Bu, mən nə deyim buna? Fəqət deyə bilirəm ki, gərçəklərdən çox-çox uzaqdır. Cəhalətlə dolu. Az qaram deyəm ki, o uydurduğu nəm filan qüvvələrə bağlaymışlar. Güney Azərbaycanlılar, nəm Quzey Azərbaycanlıların bəziləri, bütün Azərbaycan istəyənlər. Az qaram deyəm ki, Azərbaycan Türk millətini bir və bütün istəməyənlər və Azərbaycan ərazisinin bir və bütün olmasını istəməyənlərə qulluq eləyən bir danışıqdır bu, xidmət eləyən bir şəxsiyyətdir bu adam. Mən heyran qalmışam. Sən nə cür məzlum Güney Azərbaycan Türk millətini ermənilərlə müqayisə edərsən? Sən nə cür erməni terror qrupları ilə Azərbaycanın məzlum millətini müqayisə edərsən? Sən nə cür ermənilərin qətli amına və soyqırımına məruz qalmış məzlum Azərbaycan Türk millətini ermənilərlə müqayisə edə bilərsən? Sən nə cür, mən keçmiş bəyanatlarda da demişəm, mən dilçilik oxumuşam, yəni filoloji, linguistics, orada biz dilləri oxuyuruq, millətləri oxuyuruq, insanı oxuyuruq, toplumları oxuyuruq. Baxınız, 10 minlər toplum varmış. Bunların içindən neçə mini millət ola bilibdir və bu neçə minin neçə yüzü millət yox. O minlər toplum. Siz danışın. Rahat olun, bəli. Belə deyim ki, bu 10 minlər toplumun içində bəziləri olub millət.
Bəziləri olub rəsmi millət büyünləri Birləşmiş Millətlər təşkilatındadırlar. Və bunların içində iki əlin barmaq sayısı hətta olmaz ki, eləyə biliblər milyonlar kilometr əraziyə hakim olalar və ədalətlə hökm sürələr. Yəni imperatorluq quralar. Bunların məsələn birisi Japondur, biri Çindir, biri Amerikadır, biri İngiltərədir və Almandır və Rusdur və birisi də Azərbaycan türkləridir. Türkiyə türkləri, Osmanlı imperatoru və Azərbaycan türkləri. Unutmayın, Səfəviyyəni unutmadıq. Yüzlər il, milyonlar kilometr əraziyə və yüzlər etnikə elə obaya xidmət edən hakimiyyət. Duran bir millət olmuşuq biz. Əfşariyyəni unutmayın. Məhmud Əfqan gəldi, Səfəviyyənin sonu, son padişahı Şah Sultan Hüseyin İsfahanda başından tazı götdü, qoydu başına, onu saldı zindana, sonra öldürdü və bir 10 il hökm sürə bildi. Bir nə deyərlər? Deyirlər, bir nal, bir yiğidi, bir yiğid də, bir atı. Bir nal bir atı və bir at bir yiğidi, bir yiğit bir milləti bəzən qurtarar. Nadişah da Untayı və darmadağın olmuş Səfəviyyə ordusunu topladı və həmən Məhmud Əfqanın qulağını vurub dəf elədi, məhv elədi, İranı fəth elədi, İran atanan coğrafiyanı, sonra Əfqanistan, indinin Bangladeşi, Hindistan Bangladeşə qədər getdi. Bəli, indinin Pakistanı, indinin Hindistanı, o zaman birlikdə idilə Hindistan adlanırdı və başqa coğrafiyalar, Quzey Qafqazlara qədər az qaldı irəliləsin və xidməti vərz edeyim, İraq məntəqəsində çoxlu bölgələrə hakimiyyət qura bildi. Milyonlar kilometr əraziyə yüzlər il hökm sürdülər. Biz o millətin varisləriyik. O millətin nəvələri, nəticələri, torunlarıyıq. Sən nə cür dünyada içəlim barmaq sayısı olmayan bir millət, yəni tikrar imperatorluq qurmuş bir millət və ədalət bayrağını qaldırmış bir millət və ədalət bayrağının altında yüzlər etniki toplumu ədalətlə idarə edən bir milləti erməni terror qrupları ilə müqayisə edərsən. Onlara bənzədərsən. Bu alçaqlıqdır, bu xəbasətdir, bu cahillikdir. Sən nə cür, bəniyə sən Rus birliyini qəbul edirsən, ona problemin yoxdur. Pas birliyini qəbul edirsən, ona problemin yoxdur. Avropa birliyinə problemin yoxdur. Bunlar hamısı birləşiblər. Amma necə ola bilər, sən mənə bunun ikinci misalını vura bilərsən, ki bir dəfələr 7 min ildən çox tarixi olan, 10 min ilə yaxın tarixi olan bir millət dəfələr nə deyərlər, silsilələr, imperatorluqlar qurmuş bir milləti sən nə cür terror qruplarına bənzədərsən? Hangi dünyada, hangi bu tip millət vardır ki, onun toprağı onlar yerə parça-parça bölünübdür? Mənə nümunəsin ver. Örnək göstər. Bu tip bir imperatorluq qurmuş adil bir millət. Sən nə cür bu dövləti, bu milləti parça-parça olmağına razı olarsan? Bəli, ay düşdür. Sizə xidmət üzə bir şey ərz eləyin. Bizim ədəbiyyatımızda Quzey, Güney bir həsrət ədəbiyyatı vardı. Süleyman Rüstəmin o şeirini qoyuruq kənara. Bizim Şəhriyarın, Ustad Şəhriyarın, Məhəmməd Rahimin, ondan sonra Osman Sərvəllinin, Mədinə Gülcünün, ondan sonra Əli Tudənin, bu insanların yazdığı şeirlər hamısı elə Sovet hakimiyyətinin, ki Ustad Şəhriyara Sovet hakimiyyəti gəlib zad eləmədi ki. Bəxtiyar Vahabzadə ki, Sovet hakimiyyətinin o Gülüstan payamasını Sovet hakimiyyətində yazırdı. Bu hamının gözünün qabağında idi. Bəxtiyar Vahabzadə o zadın Rusun və Sovet hakimiyyətinin göstərişindən yazmırdı ki bunu. Təbii, Əli bəy, baxınız, bu bir ciddən cinayətdir bu tip düşünmək. Sən nə cür bu əzəmətdə bir vətənin, bu əzəmətdə bir millətin tikə-tikə parça-parça olmaqlığına razı olarsan.
Ve sen, değilsen bunun bir tövlenmediğini. Sen bu devletlerin kondarma zadıdır. Ülkeleridir, planlarıdır. Mehmet Emin Resulzade 200 il bu siyasi sərhət bizim ürəklərimizi bir-birimizdən ayıra bilməyibdir. Təbii. Ali bəy. Hətta o Sovetin zamanında, devrində quş quşluğundan keçə bilmirdi. Biz uşaq iduq, heç bilmirdik. De, millətçilik zat nə 8 yaşında uşaq ay düşdü, nə bilər. Arazın o bu tərəfində, düz Sabrabad tərəfdə biz gedirdik, orada uşaq iduq, ay düşdü. Gedirdik, mən gedirdik Daimgilə, Daimgildən gedirdik sərhəddə. 2-3 dəqiqə yol idi. Təbii. Gedirdik orada, orada dururduq. Mən indi bilirəm, bunu biz nə cür deyirmişik, nə cür bu bizim ağzımıza düşmüşdü. Ulduzları saya-saya, insan ayaq qoyur aya, niyə bu taydan o taya keçəmirəm araz? Biz bunu oxuyanda ay düşdür. İnanırsınız, orada gəlirdilər ot biçməyə, yaz vaxtı. Görürdün, qaraçiləni belə yana-yana belə oxuyurdular. Təbii. Yani öz sevgisin, öz vətənə hissini saxlaya bilmirdi. Ağlaya-ağlaya cavab verirdi. Təbii, Ali bəy. Ali bəy, belə deyim ki, baxınız, bu tip düşüncələr az deyirlər. Yəni, bunlar bilirsiniz, mən anlayamıram, bu tip necə düşünmək olar? Sağlam bir insan, cahil olmayan bir insan, xəbis olmayan bir insan, satılmayan bir insan nə tür bunu düşünə bilər? Mənə bir ayrı örnek göstərin ki, o 15 yerə, 20-30 yerə parçalanmış bir vətən olsun. Baxınız, Dərbət qalıb bir Rusiyədə, Qara yazı Borçalı qalıb Gürcüstanda, Quzey Azərbaycanımızın 86-87 min kilometr mürəbbə kvadratmetr ərazisinin yine 4000-ə yaxını ermənilərin, terrorist ermənilərin işğalındadır. Bu adam da adını qoyub Qarabağ qurtuluş hərəkatı. Onda sən Qarabağı nəyə qurtarırsan? Bəs Azərbaycanın bir parçası Qarabağı, Qarabağ düşmənin işğalındadır. Sən nəyə onun uğrunda can verirsən bə qan? Qarabağ sən Azərbaycanın rəhbərci bütün Azərbaycana qarşıdır. Bəli, sən əgər Azərbaycanın Azərbaycan dövləti, ay Azərbaycan təhlükəsiz orqanları, siz düşmanı qıraqdan nə gəzirsiniz? Düşmən elə bizim ortamızda, bizim Bakımızda oturubdur. Təbii. Bir günləri Türkəllini müdafiə edir. Bir günləri gəlib bütün Azərbaycanı təxrib eləyir. Bəli. Baxınız, bütün Azərbaycanı istəməyən nə üçün Qarabağın ermənilərin işğalından qurtarmasını istəyə birisi? Mən anlayamıram. Həm Qarabağ Qurtuluş Hərəkatının, Qurtuluş Təşkilatının başında orucundan, həm də Azərbaycanın vətənin birləşməsinə qarşı orucundan. Mən anlayamıram. O zaman səni ruslar təhrik ediblər, o zaman səni faslar təhrik ediblər ki, Qarabağı ermənilərin işğalından qurtarın, Qarabağın Təbrizin fərqi yoxdur ki. Azərbaycanın prezidenti dedi ki, Qarabağ Azərbaycandır və Təbriz də Azərbaycandır, Urmu da Azərbaycandır, Ərdəbil də Azərbaycandır və bütün qarış-qarış müqəddəs toprağımızın hamısı Azərbaycandır. Təbəccüb buyurursunuz, bu günləri Qarabağın işğaldan qurtarılmasının bir hissəsinin işğaldan qurtulması uğrunda 3000-dən çox şəhid verildi. 77000-dən çox qazi var. Seybir insanlarımız var, əlin, qolun, gözün itirən, vətən yolunda ittihaf eləyən, hədiyə eləyən yiğitlərimiz var. Bəs bunlar nə üçün getdilər? Canların, qanların, varların, yoxların, gözlərin, yürəklərin bu vətən yolunda verdilər. Heç fərqi yoxdur. Siz tapanmazsınız dünyada bir toprak içi 10, 15, 20, 30 yere bölünsün. Ben dedim, Dərbətdən, Qarayazıdan, Borçalıdan, Quzey Azərbaycandan, ermənilərin işğalında olan Xankəndidən, Ağdərədən, nədən, ta gəlin güney tərəfinə bölüb parçalayıblar. Urmu dinəm, Təbrizdir, Ərdəbildir, Zəncandır, Qəzvindir, Kərəşdir, Həmədandır, Teyrandır, Sabədir, nədir, çətkə parça. Sən tapanmasan dünyada bu tip bir millət, dəfələr imperatorluq qurmuş bir millət, adil bayrağının altında yüzlər etniki yaşadan, onlara yaşam sürən, hədiyələyən ədalətlə bir millət bu günə qala və Rusun, Farsın istismarı və zülmünün altında yaşaya.
Sen ne tür razı olabilirsen ki büyünleri defeler imparatorluk kurmuş bir millet en iptidai insan hakkından mahrum ola. Ana dilinde böyle uşaqlarına ad koyabilmeye. 40 milyon milletin bir iptidai mersesi olmuyor ki orada ana dilini, alfabesini öğrene. Gördünüz? Yayılıp buyurun bakın videolara. İran anayasasının, Mulla rejiminin anayasasının 15. asrında deyir ki, düzdür İran'da resmedir Farsçada ama onların dilleri Farsça değil, onların medyası olabilir. Ruzname, heftename, mahname, çapkanala olabilir. Ve tiyatrla olabilir. Sinemaya film düzeltebilirler. Öz ana dillerini, iptidaisini, edebiyatını iptidaide, rahnımaide ve devirisinde okuyabilirler. Onların üniversitede lisansları, fok lisansları olabilir. Bir nefer Azerbaycanlı, ne diyorlar, editör, bir nefer Azerbaycanlı hizmet verzeliyim, sinemaya film tehliyeleyen gelip de Azerbaycan'ın çetlerinde bir mezlumane, bir hakir sinemaya film tehliyeleyipti Azerbaycan dilinde, Azerbaycan Türkçesinde ve onun at yazısında Farsça koyuptu. Getirip ona mücavviz ala. Sen faşist ve şuvinist, alçak, pislik Fars, Mulla rejiminin ona koyduğu mesuluna bak şimdi. Değil ne olabilir ki? İran'da bizim dilimiz Azerbaycan rastlidir. Respublikasında ağay düştür. İzade verin, nakis kaldı. Burasından bitireyim. Ne olabilir ki İran'da bizim resmi dilimiz Farsçadır. Sen Türkçe sinemaya film tehir edersen. Bu kanun hakkı. O değil kanun hakkımızdı. Bu adam icaze vermiyor o adam. Mesela o kacerdan, o editör, o mesul ki bu filmi düzeltipti tozih vere. Ağzını açır o danışığın kesir. Ağzını açır bunu danışığın kesir. Dünyada hiçbir bu zalim, faşist, sömürgeçi, istismarçı ve istismarçı bir rejim ben görmemişim. Sen ne tür dinmesen Fars, faşist, Mulla rejiminin bu cinayetlerine, bu hıyanetlerine, bu sömürgesine itiraz edemezsen ama Azerbaycan işi deyir, ben burada mahvoluram. Ben burada millet olarak milliyetimi itiririm. Benim milliyetimi yok edirler. Benim millet edilen unsurları mahvediyorlar. Benim maddi varlığımı talıyırlar, çapırlar. Benim manevi varlığımı yok edirler. Beni Türk millet olarak mahvedip bir asimilasyona maruz kalmış, kimliğini itirmiş bir topluma çevirirler. Sen nedir bu itirazları mahkum edersen? Ve diyersen bunlar emperyalizmin, düşmenlerin tohtuğasıdır. Alçak adam, cahil insan. Sen ne tür bunları mahkum edersen? Ve kendini parça parça olunmuş, bölük bölük olunmuş, hamısı sızdır ve inleyir. Bu toprak, bu vatan, onun bir tövleşmesi düşman tarafından tapşırılan bir işti. Bir millet içi cedir mehvola, milliyetini itire, dilini itire, adab sünen enenesini itire, tarihini itire, medeniyetini itire, hüviyetin ve kimliğini itire. O itiraz eriyende buna diyelik ki, düşmenler tarafından, emperyalist tarafından bunlar tahrik olmuyorlar. Allah sana lanet eylesin. Allah sana lanet eylesin. Bir cemiyetin içinde Kuzey Azerbaycanımızda neçə dənə bütöv Azərbaycan adında təşkilatlar vardı ki, Azərbaycanın bütövlücünə fikirləşirlər. Bütöv Azərbaycan Xalq Cəbhəsi. Rəhbərliyin hörmətli, ən sevdiyim insanlardan biri Qudrət bəy Həsənquliyev, deputatdır. Milli Məclisdə bizim dəfələrlə Güney haqqında Qudrət bəy danışıbdı. Proyektlər hətta deyirdi ki, Azərbaycanın adını biz çevirək. Azərbaycan Respublikasının Quzey Azərbaycan adı qoyaq. Çox da yerli bu təklif idi. Niyə? Bu əgər bunun quzeyi varsa, güneyi də vardı. Yəni bu, hətta bunu məclisdə qaldırırdı keçmiş zatlarda. Və ən sevdiyim insanlardan biridir. Və mən buradan ona təşəkkürümü bildirirəm ki, illər boyu mənə maddi, mənəvi, hər cürə Azərbaycanda mən olanda mənə yardım edib. Həqiqətən böyük şəxsiyyətlərimizdən biridir.
BAO təşkilatı. Bütün Azərbaycan klasik xalq cəbhəsi. Mir Mahmud ağa rəhbərlik eləyir. Ondan sonra BAB təşkilatı ki, Elçi bəyin qoyub getdici təşkilatdır. Elçi bəy ilk dəfə Azərbaycan, bütün Azərbaycan naminə BAB təşkilatını yaratdı. Və Məhəmməd Əmin Rəsulzadə bunu Azərbaycan Respublikası qoymaqla bütün Azərbaycanı istədi təmsil eləsin ki, İran hakimiyyəti siz bilirsiniz, Məlkü Şüərayi Bəharından tutdu, Düşür Müsəddiqindən tutdu, bu tarix məsələsidir ki, nə qədər bu cümhuriyyətin yaranmağına və Azərbaycan adı qoymağına hindi dəv harç şovunizmi partlayır. Siz bu bir dənə cəmiyyətin içində bebelən bütün Azərbaycan naminə təşkilatlar yaranır. Belə satqın insanlar ortaya gələndə adam şaşır qalır. Gənə də bunu təkid edirəm. Mənim əziz, hörmətli bacı qardaşlarım Quzeydə. Ay təhlükəsiz orqanlarımız. Bu insanlar nə iş görürlər? Niyə buların lazımi cavablarını vermirsiniz? İran hakimiyyəti ki, zöhrəvənd gəlir, bizim Nəxçıvanımıza gözün tikir. Bizim təəssüf edir ki, niyə ermənilərə biz yardım eləmədik? Erməniləri İran hakimiyyətinə təəssüf edir ki, niyə bu Azərbaycana qarşı bunları silahlandırmadı? Halbuki siz özünüz də bilirsiniz, yanacağın, hərbiçilərin paltarına, geyiminə qədər, ondan sonra yeməkinə qədər, maşınlarının yanacağın İran hakimiyyəti təmin edirdi. İndi təəssüf edirlər ki, yox, Qarabağın azadlığı və 44 günlük müharibəmizi kölgə altında qoymağa mən düşünürəm ki, bu məfkurəni atırlar ortalığa. Ay düşdür, siz necə fikirləşirsiniz? Xahiş edirəm, buyurun. Baxınız, nə yazıq ki, dostumuz çox az. İçimiz də cahillərlə və xainlərlə, satqınlarla doludur. Azərbaycanı nə deyərlər? Məsəl xoş dəyiri. Deyir ki, mən onu bir düzəldim, çox pis olmasın. Xain içəridən olsa, qapı qıfırlanmaz. Ev içində bir xain varsa, o qapını sən kilitli və qıfırlı tutanmasan. O xain onu açar. Bunun məsəli çox pisdir. Türkçədə, onu demədim. Çox sağ olun. Bizim də nə yazıq ki, içərimiz doludur satqınlarının və xainlərinin. Bu nədən olur? Elə işarə elədim. Assimilasiyona məruz qalmış, sömürülmüş bir millət, zəhərlənmiş bir millətdir. Və onun vücudu zəhrlə doludur. Ondan xadim və sadiq və səmimi vücudlar az çıxar. Ondan xain və satılmış vücudlar az da olmazlar, çox olarlar. Nə yazıq, içimiz bulanın doludur. Bir imperatorluq dağılıb, məhv olub, biraz Rusun istismarı və nə deyərlər, istismarı altında inləyir, biraz da Farsın istismarı və istismarı altında inləyir. Sən nə cür babamız Məhəmməd Əmin Rəsulzadənin Azərbaycanın bir hissəsini qurtarmaqlığını və ona Azərbaycan demokratik cümhuriyyəti adı qoymaqlığını məhkum edərsən? Deyərsən bu emperyalizmin və ermənilərin sifarişi ilə olub, dəstəyi ilə olub ya onlara bənzər bir hərəkətdir? Bu vətənə, millətə ihanət və xiyanətdir. Sən nə cür bu tərəfdə İran adlanan coğrafiyada 40 milyondan çox Azərbaycanlı ən ibtidai insani və milli haqlarından məhrumdur. Bütün maddi mənəvi varlığı çalanıb və talanıb məhv olmaq üzərədir. Sən nə cür onun qurtuluş mücadiləsini erməni, terror erməni qruplarının mübarizəsinə bənzədərsən? Bu millət istəyir mən insana. Deyir bu ev, toprak mənimdir. Bu toprak mənim evimdir. O evdə olan sərvət də mənimdir. Və mən də insanam. Mən də insan kimi tanınmaq istəyirəm. Mən də insan kimi qəbul olunmaq istəyirəm. Mən də bir millətəm.
Mən də millət kimi görünmək, tanınmaq və qəbul olunmaq istəyirəm. Və milli haqlarıma sahib olmaq istəyirəm. Sən nədir bunu emperyalizmin bir hərəkəti, emperyalizmin dəstəyi ilə ya erməni terror qruplarına bənzədərsən? Bu ihanətdir sənin tərəfindən, xiyanətdir sənin tərəfindən, cinayətdir sənin tərəfindən, satqınlıqdır sənin tərəfindən. Bizim ayrı millətlərin toprağında, maddi mənəvi varlığında gözümüz yoxdur. Biz Azərbaycanı qurtarmalıyıq. Biz 55 milyonluq Azərbaycanın birliyin və bütövlüyünü istəyirik. Həm quzey tərəfində bölünmüş, parçalanmış bölgələrin bütövləşməsini istəyirik, həm güney tərəfində tikə-tikə, parça-parça, sahibsiz qurbanlıq kimi bölüb parçalayıblar. Hər sırtlan, hər kaftar, hər çaqqal, hər köpək bir qismətini qapıb aparıbdır. Onların hamısını düşmənlərin boğazından çaldaraq birləşdirməyə çalışırıq. Bu yəni şərəf, bu yəni iyidlik, bu yəni məddih, bu yəni fədakarlıq, bu yəni o. Bu yani ermeni gruplarının faaliyetlerine ben bunu benzetme. Emperyalizmin onumunun satkınlığına, amirliğine benzetme. En şerefli insanlar bu işi görürler. En şerefli insanlar milletlerin ezilmesini kabul edemezler. Sömürülmesini kabul edemezler. Haklarından mahrum olmasını kabul edemezler. En alçak insanlar zulme baş eğerler. Onumunun köleliğini kabul ederler. Onun bunun zulmü, istismarı və istehmal altında yaşayanlar. Biz nə Bəluçistanın Bəluç millətində və onun toprağında gözümüz var, nə Ərəbistanın Ərəb toprağında və Ərəb millətinin maddi mənəvi varlığına gözümüz var, nə Lorustanın Lor millətinin maddi mənəvi varlığının, nə Xəlicə Ərəbidə bizim gözümüz var. Biz fəqət Azərbaycan, biz o toprak içi tarixi və milli olaraq Azərbaycan tanınır və sayılır, o bizimdir. Və bizim gücümüz ancaq ona yetər ki, Azərbaycanı qutaraq. O gün dedim, 30 yerə yaxın bu bütöv Azərbaycanı quzeyli, güneyli parçalayıblar. Bunun bütövləşməsi bir möcüzədir. Bir möcüzə. Onu da nə zaman, nə vəziyyətdə? Heç kimsəmiz yoxdur hələlik. Hələlik heç kimsəmiz yoxdur. Biz öz millətimizə arxalanmışıq və o məhbuslar ki, bu günləri İran hakimiyyətinin isarətində can verirlər, qan verirlər, özləri nə müsibət çəkirlər. Siz zindan görübsünüz, ay düşdür. Bilirsiniz ki, bizim o millətimiz, cavanlarımız, gənclərimiz nə əzablar, əziyyətlər çəkirlər. Təbii, biz vəzifəmiz budur. Baxınız, oyanış, təşkilatlanma, mücadilə. Bəzilər deyir, biz nəyək? Deyən yoxdur, biz nəyək? Qardaşım, oyan! Sən bir şəxsisən, bir iyisən, bir şərəfli qızımızsan ya şərəfli oğlumuzsan. Oyan! Oyan, özümü tanı. Haqlarımı tanı. Haqlarımı tapdalayanları tanı. Dostum çox azdır. Düşmənlərini tanı və barışçıl, silahsız peylən mücadiləyə başla, mübarizəyə başla. Nədir bu mücadilə mübarizə? Hələlik, bacım var bacıvi, qardaşım var qardaşıvi, atavi, anavi, əmivi, əm olanlarıvi, dayıvi, day olanlarıvi, xalavi, xala olanlarıvi. Bütün birinci, ikinci dərəcə familiyaların hamısını uyatmalısan. Deyin, nə yət? Uyat, uyan və uyat. Bu ölüm yuxusuna. Zəhərlənib, zəhərlənmiş və ölüm yuxusuna batırılmış milləti ölüm yuxusundan oyat. Oyan və oyat. Oyatdın, təşkilatlandır. Rəhmətlik Alparslan Türkeş deyir ki, bir kişisən, heç kimdəyisən. İki kişisən, təşkilatsın, təşkilat qura bilərsən. Birsən, iki ol, ikisən, dörd ol və. Kəmmi, keyfi cəhətdən hər gün bunu artırın. Gözəl bir, bunu Napoleona mənsub edirlər bu danışığı. Deyir ki, iki yəhudi birləşəndə şirkət qurur, kampanya qurur. İki türk birləşəndə dövlət qurur. Oyanmalıyıq, milli və siyasi şuura malik olmalıyıq, özümüzü tanımalıyıq. Haqlarımızı tanımalıyıq,
maddi manevi varlığımızı tanımalıyıq və dostumuz yoxdur. Düşmənlərimizi tanımalıyıq və hələlik sülhamiz barışçıl qandil metodlarıyla hələlik mücadiləyə başlamalıyıq. Və dalısı təşkilatlanma. Uyandın, təşkilatlanma. Uyattın, təşkilatlanma. 2, 4, 6. Yavaş yavaş. Onlara, yüzlərə, minlərə. Təşkilatlandın, mücadiləni başla. Mübarizəni başla. Toydasan, yastasan, taçdasan, xətti vahiddəsən, müəllimsən, öyrəndisən, şagirdsən, hər yerdəsən. Milləti bu etməlisən. Durumu ona anlatmalısan, vəziyyətimizi ona anlatmalısan, milləti çəkməlisən mücadiləyə, milli mübarizəyə, milli mücadiləyə. Bu yük ki qalıb yerdə ha, bu vəzifə ki qalıb sahibsiz, Əli Süleymanının ya Mahmud Çehrəqanının gücü ona yetməz. O yükü biz qaldıra bilmərik, o fərdi yük deyir, vətən yüküdür, bir millət yüküdür. 35 milyon, 40 milyon milletin gücüdür. Ona millet uyanmalıdır, təhsatlanmalıdır, vəzifələnməlidir. Gəlib kürəyini əyib o yükü, kürəyini alıb kutsal hədəfə vəzifiyə ki, həman qurtuluşdur, həman hürriyyətdir, həman azadlıqdır, həman özgürlükdir, həman hürriyyətdir. Ona daşımaqdır. Bu da belə eləyəcək. Niyət biz? Mən belə eləyirəm. Mən belə başladım. Və yavaş yavaş görürsən ki, bir məhəllədə bir ev idi, oldu iki ev. Bir çıxmaz üçədə 10, bombəs üçədə 10 idi, bir ev idi, 10 ev var. Oldu iki ev, üç ev, beş ev. Yavaş yavaş bombəs üçəni doldurduz, məhəlləni, şəhəri və millət oyandı. Millət gəlməlidir xiyabana, bədəlin də ödəməlidir. Bədəl nədir? Sizə dəfələr misal vurmuşam. Lütfən Çanaqqələ mücadiləsini mütalə edin. Bir gedin 1915'lere, tam 1916 arasında o 8 aya. Çanaqqələyə 7 dövlət həmlə eləmişdi. Gəlirdi oranı alsın ki, Türkiyə bir dəfəlik batırdı. Rusiya arxadan həmlə eləyirdi. Quzey Qafqazları almışdı Osmanlı İmperatorluğundan. Güney Qafqazları almışdı. Qars, Iğdır, Ardahan, Van hamısı alınmışdı. Ərzurum da alınmışdı. Yavaş yavaş iç Anadolu tərəf gəlirdi. Və məzlum Türk milləti bütün varlığıyla, bütün varlığıyla Çanaqqələdə 7 düvəllə savaşırdılar. Biz tüylərin vaxt dikən dikən oldu. Qeyrət yəni bu, şərəf yəni bu, şücaət yəni bu, vəfa yəni bu, özveri yəni bu, fədakarlıq yəni bu. Vətən də milləti qorumaq, vətən də milləti milli namus, milli şərəf bilmək yəni bu. Və o uğurda can və qan vermək yəni bu. Deyirlər Atatürkə, axı mühimmatımız yoxdur. Deyir, demədim savaş. Dedim, qal, öl. Arxanda anam var, bacım var. Son nəfəsinə qədər yumruqla, dırnaqla savaşacaqsan. Və qaldılar, bilirsiniz nə oldu? 8 ayda 500 min insan öldü. 250 mini Fransa, İngiliz, Avustraliyadan və o bir dövlətlərdən ki, 7 duvar birlikdə edilir. 250 mində Anadolu Türkü Oğuz Türkləri şəhid verdilər. Nə oldu? Bax bizə, bax onlara. Bax Türkiyəyə. Bax o al bayrağa. Bax o hilala, o yıldıza, o ulduza. Bax o millətə, bax dillərinə, bax kültürlərinə, bax yaşamlarına, bax qürurlarına, dəyərlərinə və bax bizə. O yüzə yüz insani milli haqlarına məhrum olan bir məğrur millətdir. Biz bütün insani milli haqlarına məhrum olan, sömürülən, əsir bir millətdir. Vətən işğalda, millət esarətdə. O qardaşlarımız, vətən də hürr, millət də hür. Vətən müstəqil, millət də özgür və bağımsız. Fərqimiz budur. Açılın deyim, biz adam kimi yaşamırıq ki, bizi adam hesabına qoyan yoxdur ki, bizi adam sayan yoxdur ki, bizə insan və adam haqqı verən yoxdur ki, hadi qardaşlarım, hadi millətimizin oğulları, hadi millətimizin qızları, qurban olum sizə. Uyanın, uyandın bu milləti, uyandın. Qurumu gölü qurumaq üzərədir. Mən İranın öz ajanslarından xəbərləri almışam. Deyir ki,
Uduba alan istedim. Ben size onu tapım. Bu a taptım. Şimdi reise fraksiyone muhite ziste meclis. Cüneyliler buna dikkat edirler. Ele Fas'ta okudum. Tercümesi de olabilir. Yaşam fraksiyonunun reisi. Mecliste. Böyle deyir. Deyir ki Urmuçölü ile bağlı. Urmuçölü ile bağlı teslim olunan mutsenin senetleri yoktu. 85'ten bu yana. 16 ildi. Özünde danışan kimdi? Ağaya düştür kelenteri ki bu kurumun ehyayı, yani deryatanın ehyasını cadeleme komisyasının sədri özü yazır ki mən demişdim buna cadeleyirlər kurum. Həmin adamın devrində bu budzeler hara xəstənib belli deyil. Ali Bey, baxınız. Görün necə uydurma bir məsələlərlə bizim müvazeh edirlər. Özü də Azərbaycanlıdır bu şərəfsiz. Təbii. Ali Bey, baxınız. Deyir ki, Çin 25 ildə bax. Gəldilər Çinin mütəxəssislərini uranium axtarırdılar. Fars və Çin uranium axtarır. Urmu gölünün, Urmu dənizinin suyunun altında bu ya çox gəni və domdolu uranium mədənləri var. Japon ondan 2 gün sonra 3-4 milyon dolar hüdudunda Urmu gölünün ehyası bağlı yardım eləməyə çalışdı. Bu bir, bunlar sənətlidir. Dünya bunları bilir. Araştırın yetişim bu sənətlere. UNESCO bu üçü Urmuçölü məhv olmasın her türlü yardım eləməyi hazırlığını bildirdi. İran rejimi o Çin'in keşfinden sonra uranium mədənlərini həm Japonun köməkliyini rədd elədi, həm də UNESCO'nun köməkliyini rədd elədi. Və mən demirəm, bu cinayətdir, bununla mühakim olacaqlar. Fars Mulla rejimi bununla mühakim olunmalı. Reis fraksiyonu müdüzistir meclis bu kesif ve xəbis Mulla rejiminin özü deyir bunu. Öz meclisi deyir. Deyir ki Urmu gölünün qurunmasının səbəblərindən ən önəmlisi %85 insandır. İnsan. Mühit yox. Coğrafya yox. Təbiət yox. Dünya yox. Yer yox. Göy yox. Yağış yox. İnsani dəxalət var. İndi insani dəxalət tozu verir. Deyir ki nə oldu? Bir, bütün cibhədən dönən yüzbaşı, minbaşı, on minbaşı sipah generalları hamısı o mülkü əmlakı Urmu gölünün ətrafında aldılar. İki, nə mənə yeraltı suyu vardı ki, axırdı Urmu gölünün altına, onların hamısını yüzlər quyu, gönlə deyirəm, yüzlər deyəndə minləri aşan su quyusu Urmu gölünə axan yeraltı sularını quyu qazıb çətlər üstə. Nə üçün? O bostanları, tarımları, zəmiləri, bağ-bağçaları suvarmaq üçün. O eləsi. Dalısı nə oldu? 125-dən çox sət qrupla. Urmu gölünə hardan bir çiçik, çay, nəhir, ırmaq, su axırdı, onun qabağını sət qrupla. Sətləri doldurublar. Məşədi, öhnə kərxanasın. Bir dəqiqə icazə verin. Baxınız, sən bir Urmuç, bir dənizin altından axan suları minlər quyu qaz tək üstə. Çuğundur ək, çuğundur. Yağış işi gələldi, gələn nəhirləri doldura, çayları doldura axa Urmuç ölünə sət və baraj keçilən qarşısını alcından. O Urmuç ölü quruyar da. Əli bəy özləri qurduqlar. Ey millət! Urmu gölü %100 bu faşist ve şuvinist mürtəzi qarabeyin cahil ve fasit Mulla rejiminin vasitəsilə bilərəkdən mütəəmmidanə əmdən qurudulubdur. Bunun cevabını verməlidir. Muhakimə olunub cevab verməlidir buna. Ali bəy buyur. Ay düşdür. Məşədin köhnə çarxanası vardı. Çuğundur qənd çarxanası ki şəkər çıxardır. Pəsop çıxardır. Həmin çarxananın köhnəsin götürüb gətiriblər, zatda tikiblər. Urmunun şəhərlərində. Çuğundur ən çox qarpızdan sonra biz özümüz çuğundur əkirdik.
Her zatda, her ayda iki dəfə, üç dəfə, yəni 10 gündən bir su var. Bəli, belə şişir o. Bəli, elədir, elədir. Doğru, doğru. Özdə İran'da modern su vermə yoxdur ki. Suyu açırlar, axır gedir, həm torpağı yuğur aparır, həm də su hədər gedir. Yəni, mühəndisi şəklində Yani Ali Bey, bernameyle, planla, programla, bilə-bilə bu işler görüblər, bilə-bilə bu işler. Bəli, ondan da sonra ayet düşdü. Bir dənə sistematik Azərbaycana qarşı hərəkətlər var. Onun bir planı da elə bu Urmu gölündən başlanır. Həqiqətən, orada istəyirlər, mən içi deyirdim, Güney Azərbaycanın müstəqillici istiqlalı həm Azərbaycanın xidmətində olacaq, həm Türkiyənin, bunu hədərsiz demirəm. Quranı gətirirlər, Qərbi Azərbaycanı kürdlərə yuva qururlar, orada gətirirlər, o terörist kürdlər Türkiyədən qaçanda gəlsin orada yuva qursun. Elə bu işi yuvanı qurdurublar, ələn yuva qurdurublar elə. Yani haberlerimi okuyorum, kendili yavaş yavaş taşıyırlar İran bölgesinde olan dağ ve dere mentegelerine. Taşıyırlar öyle. Türkiye mi gülüldü? Hakikaten İran hakimiyet necə o terörizmi terbiyat edir, dünyaya terör zatların ötür, gelir orada da istiyor Kürtlere bir tane terör yuvası kursun. Vurup öyle, vurup. Və əmələn Makudan gətirir bizim yerləri, Azərbaycanın ərazilərini Makuda gətirir, verir kürdlərə. Orada bir kürdizə siyasəti aparır. Təbii. Bunu Türkiyə dövləti, Azərbaycan dövləti, bunu diqqət eləməlidir Azərbaycanın. Yəni onun siyasəti, necə İran hakimiyyəti bir dənə Zəngəzura zatı verir, reaksiya verir. Buna burada reaksiya Azərbaycan dövləti. Sən niyə reaksiya vermirsən? O oranı kürdizə eləyir Sərdək o zadın yanların. Nəxçıvanın dövrələrini. İndi aparıb İran hakimiyyəti əskərlərini töküb Nəxçıvanın o sərhədlərinə və topların qurubdu İran hakimiyyəti düz Nəxçıvanı vurmağa. Burada nə mənə bunun arxasında vardı? Bu İranın qarın ağrısı nədən irəli gəlir? Qudrətli bir Azərbaycan dövləti, qudrətli bir Türk dövlətini yaranmağını istəmir. İstəyir Türkiyə dövləti acından qırılsın. İstəyir Azərbaycan dövləti, Azərbaycanlılar Qarabağı almasın. Acından qırılsın. Vəxti güclü, qudrətli bir dənə Azərbaycan hakimiyyəti orada yaranır. Eləyə bilir, özü öz gücünə, öz əskərlərinə güvənib, Şuşa kimi alınmaz bir dənə qalanı, öz əskərlərini əl yalın çıxardır o qalıya, oranı alır. Ondadır ki, biz bunun gücünü görür, deyir, yo, bu Azərbaycanla mən bacara bilməyəcəm. 40 milyon Azərbaycanlı elə İranın içində oturub o 10 milyon Azərbaycanlıya havadar çıxacaq, müharibə eləsə, ona qarşı keçsə, Türkiyəyə qarşı keçsə, mütləq bu 40 milyon Azərbaycan dayanmayacaq. Necə ki, Qarabağ zadında qaynaşırdı Azərbaycan, Quzey Azərbaycanlarla ötürü bunların ürəci döyünürdü. İndi ay düşdür, 12 dəqiqə vaxtımız qalır, siz də buyurun. Elə baxaq da, bax bu Azərbaycanın güclənməyindən, Türkiyənin güclənməyindən İran hakimiyyəti qorxuya düşdü. Xahiş edirəm, bax bu zatda buyurun. Təbii ki, Əli bəy, çox önəmli nöqtələrə toxunduğunuz işarə elədiniz. Türkiyə dövlətinin Fars faşist mulla rejimi öz hakimiyyətini və onun varlığını dediyiniz kimi Azərbaycanın zəifində və Türkiyənin zəifində görür. Yəni bu iki dövlətin və millətin
güçsüz ve zayıf kalması, yani Fars milletinin güclü olması, belə görür. Fars faşizmli rejiminin güclü olması için görür ve elinden geleni Türkiye'nin ve məxsusən Azerbaycan'ın. Son bilir ki, əgər, baxınız çalışır ne için? Azerbaycan'ı bir ideal, bir değerli, bir sevmeli varlıqdan düşürsün. Azerbaycanlı əsir olsun. Azerbaycanlı yazıq olsun. Azerbaycanlı yoxsul olsun. Yoxsul olsun. Azerbaycanlı zəlil olsun. Azerbaycanlı maddi mənəvi cəhətdən keyfiyyəti zəif olsun, aşağı olsun. Və əgər Güney Azerbaycanlı gedir, Quzey Azerbaycanı görür, iyrənsin. Desin, bu nədir? Bu nə millət? Bu nə toplum? Bu nə vəziyyət? Bu nə maddi durum? Bu nə mənəvi durum? İndi görür. Bakı çevrilib ikinci İstanbul'a, dünyanın ən gəlişmiş mütərəqqi gözəl şəhərlərinin birinə çevrilib, Azərbaycanın kişi başına gəliri İranda kişi baş gəlirindən yuxarı çıxıb, Azərbaycanda yaşamın səthi İranda yaşam səthindən daha yüksəkdi, yuxarıdır, daha idealdir, daha müsbətdir, cəbərməyə sarı gedir. Bilir ki, hər bir Güney Azərbaycanlı İran nəyə çalışır? Bir şeyə çalışır. Güney Azərbaycanlı Quzey Azərbaycanlıya gördü, iyrənsin və uzaq dursun. Güney Azərbaycanlını özünə nümunə və örnək götürməsin. Güney Azərbaycan arzusunda, yəni Quzey Azərbaycanlı kimi olmaq arzusunda olmasın. İndi ki görür, Quzey Azərbaycan hər açıdan maddi mənəvi və qurur, qeyrət, şərəf açısından günbəgün yüksəlir, dəli olubdur. Gətirib sən deyən kimin Əli bəy ordusunu yığıb Naxçıvanın qarşısına, işğalı Zəngəzorun qarşısına, Azərbaycanın şəhərlərinin qarşısına ordusunu yığıb. Eşitdim ki, 200 qurdan, 200 qurdan, hər qurdan 400 nəfər. Bu fərz edin, onu 100 qurdan 800 minə qədər hazırlayır ki, Güney Azərbaycan bölgəsi və Ermənistan, Zəngəzor, Azərbaycan Araz qırağında və qeyri Araz qırağında olan bölgələrə hazırlayıbdır. Birazın yeridib, qalanlarını yeritməyə hazırdır. Əlbəttə olan çoxunluğu Azərbaycan türkləridirlər. İnanıram ki, əgər bir savaş çıxırsa, onlar millətlərinə, vətənlərinə, Azərbaycanlarına və o Azərbaycanın məzlum millətinə ihanət və xiyanət edəməyəcəklər. Dönəcəklər Fars faşist bunda rejiminin özü ilə mücadilə, mübarizə aparacaqlar. Fars, İnşallah. Əli bəy, bilmirəm, 3-4 dəqiqəmiz qaldı fikirləyirəm. Bunun sonunda bunu deyim ki, 8 dəqiqəmiz qaldı. Bəli, baxınız, Fars Murla rejimi siz bir bina fərz eləyin. Bir bina nəyin üstündə durar? Bina sütunların və dirəklərin üstündə durar və fondasyonun xımın üstündə durar. Onun bünövrəsini nə deyərlər, betonarmə ilə yaradarlar ki, binanın yağışdır, seldir, zəlzələdir bunların qarşısında müqavimət göstərsin. Baxınız, İran Pəhləvi rejimdə buzurudur. Fars faşist mulla rejimdə belədir. Bilirsiniz onun fondasyonu, onun xımı, onun binövrəsi, onun ayağısı saxlayan sütunları və dirəkləri kimlərdir? Azərbaycandır. Güney Azərbaycandır. İdman sahəsinə gedirsən, Güney Azərbaycanlılardır. Elm sahəsinə gedirsən, Güney Azərbaycanlılardır. Bazar sahəsinə gedirsən, Güney Azərbaycanlılardır. Ekonomi və iqtisad sahəsinə gedirsən, ticarət sahəsinə gedirsən, kampaniyalar şirkətlər sahəsinə gedirsən, Güney Azərbaycanlılardır. Hansı Güney Azərbaycanlılar? Asimilə olub öz kimliyi və hüviyyətini itirmiş, Azərbaycana və öz türklüyünə təəhüdü, bağlılığı və təəssübü olmayan Azərbaycanlı. Olub Fars faşist mulla rejiminin fondasyonu. O nədən qorxur Əli bəy? Bundan qorxur ki, bu zəhərlənmiş millət, ölüm yuxusuna batırılmış və daldırılmış millət oyana, milli və siyasi şuur ola, özünü Fars şuvinist hakimiyyətinin fondasyonu olduğunu dərk eləyə və çəkilə. Əli bəy, dirəklər, sütunlar, xım, binövrə, fondasyon bir 50 təbəqəlik böyük binanın altından çəkilirsə nə olar? O bina məhv olar da, o bina yıxılar, darmadağın olar. İran, yəni hakim olan Fars, faşist mulla rejimi də bunu bilir.
Azərbaycan uyanırsa, yüksək səviyyədən milli və siyasi şuura manik olursa, özünün əsir düşdüyünü anlarsa, vətənin işğalda olduğunu anlarsa və Farsın ona hakim olduğunu, Fars ona üstün bir millət kimi qərar verildiyini anlarsa, çəkiləcəkdir. Ay düşdür, bir koyun bir dənə çox həmiyyətli bir mövzu vardı. Onu o sualın cavab edin. Siz bilirsiniz ki, bu molla rejimi dincilik zadından gəlibdir, milləti alladır. Hətta bizim Kuzey Azərbaycanımızı da alladır. Əgər bunlar həqiqətən Şiiyə, dincilikə, Qurana, Peyğəmbərə, ondan əymi ətara etiqadları var idi. Ayətullah şəriət mədarını necə öldürdülər, şəhid elədilər? Azərbaycandan qalxmış, Azərbaycan onun mərcəyi. Ama Xümeyninin, Xümeyniyə Ayətullah Əl-Üzmasını imzalayan və edamdan... Biri də o idi, hətta fəlsəfə dərsi veribdi. Fəlsəfə düzdür, şəriət mədarıdan 2-3 sinni də böyük idi. Amma fəlsəfə dərsini Ayətullah şəriət mədarı Xümeyniyə Allah lənət eləsin buna, buna öyrədibdi. Ayətullah bəyatı Zəncanlıdır, ay millətimiz. Ayətullah bəyata imkanı fəaliyyət indi vermir Həzrət Ayətullah Əl-Uzma bəyata. İmkan vermir Azərbaycanlılara, hətta müştəhiddi geriyələr. Bu nə cür dini özünə çıxır, deyir, mən dinciyəm. Əgər bu Azəriyə qumi ki, türk idi, həbsi də öldürdü onu. Buyurun. Bəli, çox önəmli bir nöqtəyə toxundunuz. Bunu biz istəsəz gələn dəfədə daha geniş üstündə danışarız. Çünki çox mühüm nöqtədir. İnşallah. Bu, hələ bunu bu son elədiyiz. Olaraq, bir 4 dəqiqəmizdə buyurun. Xülasə olaraq belə deyim ki, bu din olub məl'əbə. Din olub məl'əbə, din olub vəsilə, din olub zülm, din olub zülm, istismar, istimar, ondan sonra cəbbarlı, xəbasət məl'əbəsinə çevrilibdir. Din, baxınız, din gerində bizim millətimizin dininə, İslam dininə hörmətimiz var. Bizim millətimizin mütəqid olduğu məzhəblərə də saygımız var, hörmətimiz və ehtiramımız var. Amma bir xalis və müxlis əsas bir din var, o dinin gerçəkliyi, vaqiyyəti var, bir də xurafat var. Baxınız, 1400 il boyunca zalim padişahlar, sultanlar, hakimlər, valilər öz xeyrilərinə olan, mən sizə ələn bir hədis deyəcəyim, təəccüb edəcəksiniz. Öz xeyrilərinə olan yalandan və yanlışdan əxbar və əhalis düzəldiblər din adına. Əxbar din adına, əhadis din adına, əməl din adına, sünnət din adına. Bunlar heç biri dində mənsubiyyəti yoxdur. Məhəmməd Peyğəmbərə səlam olsun. Deyirlər ki, sənin adına belə deyirlər, qalə Rəsulullah, məsələn, davarın, fərz buyurun, qığı filan şeyə davadır, müalicədir. Deyir, inanmıram belə bir şey ola. Deyir, var. Məkkədə bazarda gətirirlər dəvələrlə yükləri yendirirlər və müxtəlif məhsullar gəlir. Bəziləri deyirlər, görürsünüz də bugünləri dəvənin südüyünü kutsal bilirlər bəziləri. Görmüsünüz, videoları var. Bəli, mollalarda. Buyursun, baxsın Google'da. Axı, bunu bilirsiniz. Hədəf cəhaləti yaymaqdır. Elədir, Əli bəy, baxınız. Ulaş deyir, Çehliqanın niyə deyir, davar qığı ya dəvə südüyü, buyursunlar Google'a və YouTube'a. Orada görsünlər ki, nə cür dəvənin südüyü ilə belə özlərini müqəddəs bir maya kimi onları istəyir. Mollalar eləyir. Bəli, hamısı xurafa. Məhəmməd Peyğəmbər inanmır. Deyir ki, mən yerim görünmür. Bunu mütəğəyyir, tanınmaz bir libasla, paltarla götürürlər oraya. Görür, bəli. Yerindən yetişən elə çıxır dəvənin yüklərinin üstünə, qalə Rəsulullah, Rəsulullah belə buyurdu ki, filan şey, filan xəstəliklərə yoxuşluğa dərmandır. Belə olubdur. Elə Məhəmməd Peyğəmbərin öz zamanından indiyə kimin din nəfinə yox, öz nəflərinə, nə əllərinə gəlib eləyiblər. Və dinin istirəmudiyə,
gerçekliği var. Ama hurafat ve yalan ehbar ve ahadis ve sünnet sünnetler onun gerçekliğinden daha çoktu. Bulağın üstünde sonra geniş bahsi var. Yani Kur'an da deyir ki vellezine yecnizun el zehebe vel fizzeti ve la yunfirunha fi sabilillahi febeşşirhum bi azabin elim ve yesuddun en sabilillah. Bunlar insanların malın, kızılın, gümüşün alıp din adına yiyenler ve yesuddun en sabilillah. Allah'ın yolundan koymazlar bunlar ki de. Bozur. Allah'ın da yolunda bana seset denirler. Mane olurlar. Yani, mane olurlar. Yani mane olurlar. Ve bunlar aziz milletimiz, aziz halkımız. Siz buna dikkat edin. Dikkatli olun. Ve bunların hurafatlarına inanmayın. Bunlar əsli İslamı demir. Əsli şiyetçilik Türklerin inancı olubdu. Yine üstünde müfessir bahsederik bunu. Hamımızı uydurma hərəkətlərdir. Bizim təəssüflə verilişimiz ayı düşdür. Burada bitdi. Sizdən təşəkkür edirəm ki, bizim proqramımıza iştirak etdiniz. İnşallah gələn həftələrdə bu xüsusda aya İran hakimiyyəti, dindar bir hakimiyyəti, dincilcə etiqadı vardı ya yox. Dindən su istifadə edirik. Quranın faktlarından sizə danışacağıq. İnşallah. İnşallah. Sağ olun, sağ qalın. Var olun. Mən bizi izləyin. Əziz, hörmətli tamaşaçılarımız, bizim vaxtımız burada bitdi. Gələn görüşlərə qədər sizi Allaha tapşırıram. Sağ olun. Tamam.